Müraciət edirəm Ulu Öndərimizin layıqlı davranışçısı Müzəffər Ali Başkomandan İlham Əliyev cənabına. Cənab Prezident, sizin xarici və daxili siyasətinizi dəstəkləyənlərdənəm, dəstəkləyirəm, sizinlə qürur duyuram. Siz çıxışlarda qeyd edəmsiniz ki, qanun pozuntuları ilə bağlı, yerlərdə olan qanun pozuntuları ilə bağlı bizə və devlətimizə yaxından kömək etmənizi xahiş edirəm. Qeyd etmişsiniz ki, mənə siqnal verin. Mən də siqnal verərək bildirirəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində qanundan kənar əməllər, xüsusilə də korrupsiya cinayətləri davam edir. Bu qurum öz murdar cinayətkar əməlləri ilə xalqı devlətimizdən narazıdır. Fərdi hesablara toplanan pensiya kapitallarının verilməməsi, az təminatlı ailələrin sosial rifah və halının yüksəldilməsi üçün devlət büdcəsindən ayrılan pullar təyinat üzrə xərclənilmir. İsti havalarla bağlı xüsusi qayğıya ehtiyacı olan tənha yaşayan şəxslərə, imtiyazlı şəxslərə veriləcək maddi pul neymətləri verilmir. Xüsusi qayğıya ehtiyacı olan tənha yaşayan şəxslərə Sosial Xidmətlər Agentliyi tərəfindən bir çox hallarda psixoloji tibbi yardımlar, xidmətlər göstərilmir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində onlarla belə qanun pozuntuları var. Xahiş edirəm, bunlarla bağlı sizin göstərişinizlə həmən şəxslərin dairəsi, kimlikləri müəyyən edilərək onların cinayətləri ifşa olunsun və məsuliyyətə cəlb olunmasını xahiş edirəm. Diqqətinizə görə minnətdaram.